Azərbaycan Respublikası Audiovizual Şurası Ayrbə televizya kanalında yayımlanan Həmin zavr proqramı müğənnisi Afshin Azərinin efirdən çıxarılması faktına münasibət bildirib. Şuradan bildirilib ki, Şura audiovizual proqramların yayımı zamanı qanunvericiliyin pozulması hallarında hər hansı bir reaksiya verir. Qeyd olunub ki, bu reaksiya açıqlama, bəyanat, xəbərdarlıq və daha sərt hər hansı bir sanksiyanın tətbiq olunması ilə bağlı Şuranın qərarı formasında ola bilər. 29 iyun 2022-ci il tarixində ARB Ümumölkə Yerüstü Televiziya yayımçısının efirində həmin zaur proqramı zamanı aparıcı Zaur Kamal ilə efirə dəvət olunan qonaq müğənnə Afshin Azər arasında ciddi baş verib, sonra isə aparıcı qonağı efirdən çıxarıb. Azərbaycan Respublikası Audiovizual Şurasının mütəxəssisləri tərəfindən proqramın monitorinqi həyata keçirilib. Yarana xoşa gəlməsə hala baxmayaraq yayım zamanı qanunvericiliyin pozulması faktı qeydə alınmayıb. Belə ki, Media haqqında Azərbaycan Respublikasının qanununun 5.4-cü maddəsinə əsasən media sahəsində fəaliyyət yaradıcılıq və redaksiya müstəqilliyi əsasında həyata keçirilir. Proqrama hansı qonağın hansı vaxtda, hansı tərzdə dəvət olunması və ya fərdən uzaqlaşdırılması tam olaraq redaksiya müstəqilliyi müstəvisinə aid bir məsələdir. Baş vermiş insident zamanı qonağa qarşı hörsünəlayiq ifadə istifadə olunmayıb. Qonağın fikirlərinin redaksiyanın fikirləri ilə üst-üstə düşməməsi halı baş verib və nəticədə proqramın redaksiyası qonağı efirdən çıxarıb. Qeyd olunub ki, ictimai reaksiya nəzərə alaraq şura tərəfindən ayrı bir kanalın rəhbərliyinə müəyyən tövsiyə və izahatlar verilmiş. Gələcəkdə belə ictimai qınağa səbəb olan halların təkrarlanmaması üçün xəbərdarlıq edilib. Şuradan sosial şə bəkələrdə internet, televiziyalarda aparıcının bu davranışını media haqqında qanunun 14.1.7-ci maddəsinin pozulması kimi qiymətləndirirlər. Buna münasibətini sualına cavab olaraq isə bildirilib. Elə bir hal olduğu təqdirdə qarşı tərəfin bununla bağlı birbaşa olaraq məhkəmə instansiyalarına müraciət etmək hüququ vardır. Özünü zərər çəkmiş hesab edən şəxsin həvəsinə şuranın fikir bildirməsi doğru olmazdı.